Ha, selamlar. 19 iyun 2023 yıl səhər saat 10. Qılıçlar Çıvıqdan gəlib çıxmışam Quşçu kəndinə. Quşçu kəndinin elə şişlərin yanından gəlmişəm. Ha, sağ tərəfdən. Elə çəkirəm kəndi biraz. Onsuz da gəlib çəkən çox olar. Ha, deyirsiniz, etibar. Nə vaxtı gəlmişsiniz, Qılıçlıya gəlib çıxmamışsınız. Gördün, biz gəldik çıxdıq. Quşçu kəndinə. Ha, Zülfüqara da buradan salam söyləyirəm. Allah onun özünün uşaqlarını da eləsin, bərabər canı sağ eləsin. Bütün quşçuları salamat eləsin. Quşçu ilə Qılıçlı bir-birinə çox yaxın idi, qohum da çox idi. Deməli, quşçuda bir qoçaq, fərəsətdə adam var isə, bilin ki, onun bir tərəfi Qılıçlı olmalı idi. Dərənin otayında yaxşı tanımıram. Rəhmətli Qədimlə Zöhrənin evi olmalı idi. Allah rəhimlə Ələskərə də rəhmət eləsin. Çox qeyrətli, qohumcanlı insanlar idi. Ələskər azıq vaxtsız getdi. Allah uşaqlarına can sağlığı versin. Saday hələ gəlib kəndə çıxa bilməyir. Bu qılıçdan, quçdan çoxu deyir torpaqlar alınsın. Ayaq yalın piyada gedəcək. İndi çüldü alınır, heç maşınla da gəlməyə ürəyirlər.